İndi biz o aileni bir neçə dəqiqədən sonra bura dəvət eləyəcəm. Açıq açığına ana, ata artıq bir yazıq bir vəziyyətə qalıblar ki, biz bacara bilmirik artıq. Bu fürsətdən istifadə edib mən bütün gənclərə müraciət eləmək istəyirəm. İndi sən də televiziya işləsən, bizim də ətrafımızda belə deyək də daha elit, daha bagema insanlar var. Amma təəssüflər olsun ki, bu xəstəlik 21-ci əsrin xəstəliyi olaraq artıq adi insanların da arasında yayılıb. Mən hər kəsdən, hər kəsə, bütün gənclərə müraciət edirəm. Sizə onu təklif eləyən dostunuzu dost olaraq kəsib atın həyatınızdan. Hər zaman sizə təklif eləyən adamı bilin ki, o sizin birinci düşməninizdir. Kimsə sizə deyəcək, bir tək dadına bax, inanın ki, o dadına baxmaqla siz həyatınızı uçuruma aparan insan olacaqsınız. Çox xahiş edirəm, ətrafınızda olan, sizi buna təhrik eləyən, sizə bunu təklif eləyən, bax, mənə heç nə olmur, mən baxıram, mən dadıram, onların hamısını dostluğunuzdan silin. Allaha and olsun ki, onlar sizə düşməndir, dost deyirlər. Bəli, və gəlirik Lamiyə sizə. Lamiyə, qərarınız var. Bugün həkimimiz var burada, gələcək bilirsiniz və həmin həkimə təqdim eləyəcəyik sizi, natiq həkimə də təqdim eləyəcəyik. Eyni zamanda psixologumuza da təqdim eləyəcəyik. Dünən bizim gərgin idi vəziyyətimiz. Və siz dünən qərar vermişsiniz ki, siz getmək istəyirsiniz qazağa. Hara, kimin yanına? Orada tanış ailə dostlar. Tanış ailə var, dostlarım var. Kimdir onlar? Zəhv vura bilərlər mi? Görüm, kimin evinə gedirsən sən? Padruqam var. Kimdir padruqan? Nə işlə məşğul olur? Adını çəkmək istəmirəm. Nə işlə məşğul olur o? Üç nə, Evdar xanımdır. Haradan tanımısan onu? O salonda tanış olmuşuq. Hansı salonda? Gözəllik salonda. Harada, Bakıda? Yox, Qazaqda. Bu Qazağa nəyə getmişdin sən? Nə bilim, getmişdim də. Həm hər tərəfdə, hər kəsdən uzaq olmaq üçün uzaq bir rayondur. Həm ailəmdən. Birdən-birə Qazaqda nə işin vardı ki sənin? Yəni, durmaya, tutmaya, uzaq rayon elə Balakənd uzaq rayonudur da, uşağın atasının olduğu yer. Bilirəm, uşağın atasından da uzaqdır, öz ailəmdən də uzaqdır. Əslində, mən o gün fikirləşmişəm ki, biz niyə uşağın atasını dəvət eləmirik ki, gəlsin öz uşağına sahib çıxsın? Mənə müstəfət olun. Zərim əlim, mən istəyirəm ki, efirdən kənar mən onun yanına gedim, onunla danışım. Belə bir qərara gəlmişəm. Və neçə vaxtı səni o burada görür? Niyə durub gəlmir ki, mən gedim, bir balamı ortalıqda qalıbdır, o da mənim övladımdır. Yəni, bax, mənə bir dənə deyirəm. Belə bir epizod oldu da, Zaur, sənin yadındadır, gəldi, qəbul eləmədi. O başqa, o başqa. Burada da məsələnin, o oğlan gələndə hər şey açılacaq. Amma bunun açılmağını istəmir qız. Söhbət ondan gedir ki, bu ailə əvvəldən problemlər içərisində olub bu qız. Yox, mənə maraqlıdır ki, bu təsadüfü bir görüşdən dünyaya gələn övladdır, yoxsa məqsədli şəkildə siz ailə qurmaq? Yox, məqsədli şəkildə deyildir. Təsadüfüdür də, mən sənə deyirəm o. Sadəcə mən səhətimdə, indiki oldu ki, o vaxtda problemlərim var idi, müalicə eləyirdim. Yəni, bir də onda gördüm ki, yəni 2 aylıq uşağım var. Yəni, gec bilmişəm. Mən bir dənə, misiniz Zaur, mən başa düşürəm, hər şey normaldır, qaydasındadır, yəni siz xanımsınız, gəncsiniz. Bir tək mən insanlara da müraciət eləmək istəyirəm ki, bu təsadüfü üzr istəyirəm cinsi əlaqələr olan zaman. Niyə bunlar kontrasepsiya şeylərindən istifadə eləmirlər? Yəni bu var axı, ya bu dərmanı içmək lazımdır, ya bu başqa bir vasitələrdən istifadə eləmək lazımdır. Belə uşağı öldürmüş və yaxud da ana bətnində öldürmüş. Öldürmüş olmursunuz siz. Siz küçədə, mən sizə demədim. Lamiyə, sən onu aparıb saxlaya bilməyəcəksən Qazaqda, qızım. Sizcə aparıb saxlaya biləcəkmi onu Qazaqda, hə? Zaur, o elə bildi ki, mən başqa şeydən aşağıdım. Anladım, anladım, zaten hər kəs anladı bunu. Sizcə aparıb saxlaya biləcəkmi onu Qazaqda o, hə? Lamiyə, və özə xəstələnib deyəsən uşaq. Lamiyə, Məncə gəl burada müraciət, atasının adı nədir uşağın? Söylə. Mən 20 gündə onun adını soruşa bilmirəm. Xəyal deyil idi adı. Tapmaca tapmırıq ki, mənə. Didam, adın niyə demirsən sən?
Diğer ailesi dağılacak. Aileni fikirləşən adam bəs o adamla görüşür. Ondan başlayır. Lamiya xanım. Ailesi dağılacak. Ailenin dağılmağı düşünən adam adamla münasibətə girmir. Gəlin biraz səmimi olaq. Mən onun adını çəkmək istəmirəm. Da burada sadəcə istəyirəm gedib onun üzücə danışır. Üzücə neyləmə danışır, o üzücə səni görür. Yəni ən azı təhvil verək də bu uşağı ona da. Qoy özü baxsın da. Oğlu kimi götürsün, baxsın. Getmək Lamiya, sən bu uşağı qoltuğuna vurub küçələrdə qalacaqsan, qızım. Sən heç nə eləyə bilməyəcəksən. Ayzan, o gün mənə liftin qabağında tamam başqa söz deyirdi axı. Lamiya, keçən dəfə sən mənə liftin qabağında tamam başqa şeylər deyirdi. Bir evdən xadimə işləyirdi. Dedim, şu, Allah həcrin canını sağ eləsin. Belə-belə şeylər deyirdi. Uşağımı atmıram, özüm saxlayıram. Uşağı anadan ayırmaq, anadan ayırmaq uşağı çox böyük uşaq üçün bəladır. Məlim, sizcə o analıq eləyə bilər indi o qız uşağa? Sizcə o xasiyyətlə, o baxışla o analıq eləyə bilər? Hələ çox gəncdir, o anlamır, o məsuliyyəti hiç anlamır mənim. Məncə ata ilə əlaqə saxlamaq lazımdır ki, bizdən bir əlaqə saxlasın. Bəli, bəli. Anadan ayırmaq uşağa kömək lazımdır. Gəl bunun atasına təhvil verək bu uşağı. Efirdən kənar olsun, gəlsin ATV-yə. Gəlsin ATV-yə götürsün uşağını bu adam. Nə dadı? Yaxşı. Hara aparacaq uşağı, Zaur? Evə aparacaq, Zaur uşağı hara aparacaq onu? Demir də bu, aparacaq. Dəyək onu. Niyə bu ilan elə gəlsin? Niyə? Qorxursan? Hə? Gelsin bir tane sen öpüden.